Demək olar ki, şikayətlərə baxılmır. Cəlilabad rayonu öz başına olan bir rayondur. Rafiq Cəlilov sizin verdiyiniz tapşırıqları icra etmir, öz bildiyin edir. O da qoşulub buradakı xulqanlara. Kanalımıza Cəlilabad rayon sakini Çingiz Təhməzov müraciət edərək deyir ki, onun oğlu vətən müharibəsi zamanı ağır döyüşlərdə iştirak edib və Şuşa istiqamətində döyüş zamanı ağır travma alıb. Şikayətçi bunlara baxmayaraq qazimizə nə iş verildiyini, nə də ki torpaq verdiklərini deyir. İcra başçının onları qəbul etmədiyini və maddi vəziyyətlərinin isə olmadığını bildirir və ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyir. Biz də kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Cəlilabad rayon sakini Çingiz Təhməzov Fərruxoğlu 1973 təvəllüd. Mən bildirmək istəyirəm ki, cənab prezidentimiz İlham Əliyevə və xanımı Mehriban Əliyeva, cənab prezident 1994-cü ildə sağlamlığımı dövlətə xalqa qoyaraq, artıqlaması isə 1999-cu ildə xidmətə gedərək, 1994-cü ildə xidmətə gedərək, 1999-cu ildə xidmətimi layiqli başa vuraraq liderimiz Heydər Əliyevin fəxr mükafatları ilə təqdim olmuşam və demək olar ki, 44 günün müharibəsində evladım Zeynalov Coşkun Çingizoğlu 2 il Gürdüzə, Füzulidən Şuşaya qədər yüksək döyüşlərə qoşularaq öz qəhrəmanlığı ilə yüksək döyüşlərdə vuruşub və Şuşada artıq Şuşada ağır travmalar aldı. Gəncə mərkəz xəstəxanada yatdı. Demək olar ki, gələn gündən onunla maraqlanan yoxdur. İşsizlik idarəsinə vermişik sənədlərin işlə bağlı. Mərkəz xəstəxanaya vermişəm sənədlərin mühafizəti. Hələ də bir xəbər yoxdur gələndən. Nə müalicəsi ilə, nə də onun işlə təmin edən yoxdur. Sizin Zeynalov Coşkun Çingizoğlu siz cənab prezidentə müraciət edərək torpaqla bağlı, həyat torpağı ilə bağlı ki, bir otaq ev tikib ailə qurub yaşamağı ilə bağlı cənab prezident siz də tapşırıq vermişdiniz ki, torpaq verilsin qaziyə onun adına və çağırdılar bələdiyyədə, sədir İlham çağırdı, sənədlərin kağızlarını hamısını alaraq 5 aydı, 6 aydı ki, hələ demək olar ki, bir xəbər yoxdur və pul tələb olunur. 1500 manat. O da qazinin gəlirlə təmin etmirlər. Heç bir gəliri yox. Yaşadığı yer sıfır. Adına torpaq yox. Demək olar ki, şikayətlərə baxılmır. Cəlilabad rayonu öz başına olan bir rayondur. Cəlilabad rayonunda icra təyin etmişsiniz. Rafiq Cəlilov. Rafiq Cəlilov demək olar ki, cənab prezident sizin verdiyiniz tapşırıqları icra etmir. Öz bildiyin edir. O da qoşulub buradakı xulqanlara. Ətrafı mühiti çox pis olduğu üçün Rafiq Cəlilova təzyiq göstərdir. Rafiq Cəlilov aşağıdakı təbəqədə vətəndaşları, zəifləri qəbul etmir, hədələyir, təqdir edir, əzir. Elədiyi qəbul cəməni, qazi, 5 qazi şəhid ailələridir və səlam. Demək olar ki, nə axsaqqalları, nə o birisin, bu birisin qəbul etmir. Demək olar ki, durumumuz sıfırdır, ağırdır. Mən sizdən xahiş edirəm, cənab prezident, məni qəbul edəsiniz.